Mingəçevirdə karantin rejimini pozanlar saxlanılıb. Onlardan avtomobillə qeydiyyatda olmadığı şəhərə daxil olmağa cəhd edən sərxoş vəziyyətdə parkda qrup halında gəzən, çimərli ərazisində yeyib içənlər də var. Yevlaqda yaşayan Habil İbrahimov Mingəçevir şəhərinin girişində qurulmuş posta daxil olaraq polisin saxla əmrinə tabi olmadan şəhərə girib. Polis əməkdaşlarına tabiçilik göstərməyərək inzibati xətalar məcəlləsinin 211-ci maddəsini pozub. Şəhər sakinləri Aysim Cəfərov və Fəqani Ağayev sərxoş halda şəhər ərazisində gəzərkən saxlanılıblar. Həmin şəxslər inzibati Xətalar Məcəlləsinin 211-ci maddəsini pozduqlarına görə barələrində 10 gün müddətinə həbs qərarı verilib. Mingəçevir su anbarının ətrafında karantin qaydalarını pozaraq məclis quran bir neçə şəhər sakini də polis əməkdaşları tərəfindən müəyyən edilib. Ümumilikdə son 2 gün ərzində Mingəçevirdə inzibati xətalar məcəlləsinin 211-ci maddəsini pozan sakinlərə 40-dan artıq inzibati protokol tərtib edilib. Mən yani ictimai toplumuşam ve yani seyirle bir şey koymuşam. Pişmanlığa da yani ele gördüğüm şeyler pişmanım. Yani benim üzeri hesap edeyim. Yani benim akıllı sen olsun, birinci akıllı sen olsun. Ne demiştiniz biz? Ben bilmemişim yani bu hastalığı virüse göre yani başım bilmemişim bu saklamamışım. Onları da çağırmışlar, tayin olmamışım.